Qəbələdə ağac kəsən şəxslər cəzalandırılıb. Şahdağ Milli Parkının əməkdaşları tərəfindən Milli Parkın Qəbələ bölməsinin bu meşəbəyliyinin ərazisində müxtəlif cinsli 16 ağacın kəsildiyi və təbiətə 4218 manat məbləğində ziyan dəydiyi müəyyən edilib. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, araşdırma zamanı ağacların Qəbələ rayon Tikanlı kənd sakinləri Asim və Hidayət Şəfiyevlər tərəfindən kəsildiyi aşkar edilib. Faktla bağlı qanun pozucuları barəsində akt tertip olunub.